yapışdırılan rol. Ssenariyə yapışdıraq. O yapışdırılan rol. Bəzən mən güldüyüm şeyə insanlar gülmür, bəzən insanlar güldüyü şeyə mən gülmürəm. Bir çox tanınmış simaların rol aldığı məşhur Gəlin adlı komediya janrında çəkilən filmin təqdimatı izdihamla reallaşıb. Ekran işi əsasən Afaq Gəncəli, Mənsur Şərif və Rəsul Abbasovun üzərində qurulub. Filmin araya ərsəyə gəlməsi üçün yaradıcı heyət 8 ay boyunca çox çətinliklərlə rastlaşdıqlarını söyləyiblər. Film çətinlikləri əlbəttə 8 ay sürdü və inşallah ki, tamaşaçıların bir dənə alqışı təbii ki, hər şey yaddan çıxarır. İnşallah elə də olacaq. Kinoda polis obrazını canlandıran Kamil Zeynallı isə heç də Mənsur ilə eyni fikirdə deyil. Düşün aşağı! Mən bilsəydim, mən elə evakuatordan gələrdim. Sən bu taksimə minməzdim. Manyak! Efir adamı üçün elə bir çətinlik yoxdur. Sadəcə biraz vaxt söhbətim var idi ki, uyğun gəlmirdi. Axırı bir təhər quraşdırıb çatırdım. Məşhur telaparcı və aktyor Şəhriyar Əbilov da filmdə rol alıb. Maraqlı filmdir, komediyadır. İnşallah ki, baxılacaq. Niyə görə? Bizim tamaşaçılar yumoru çox sevir. Qardaşlarıma benzin! Sən bütün Bakı Şübhəm var ə? Mən də səninlə eyni fikirdəyəm. Çünki sən qadağım. Mən qüdrətli cin. Şəhriyar, bəs necə? Həm dram, həm də komediya janrında filmlərə çəkilirsən. Bu sənin üçün bir aktyor kimi çətin olmurmu? Çətindir, amma mən o insanlara saygım var ki, obrazları oynadıqca mən elastikləşirəm və öz bədənimi, öz mimikalarımı daha yaxşı tanıyıram. Düzdür, heç bir rolumu bəyənmirəm. Amma çalışıram ki, tamaşaçılar bəyənsinlər. Nigaha daxil olmamışdan öncə ətraflı düşünmüsünüz? Bəli. Müzistən, bəs həyəcanlıyam, bağışlayın. İçə olacaq, küçəri deydik, yaxınlıq verdik, belə olmazaq. Kənan MM-dən kinonun uğurlu olub olmayacağını soruşduqda isə çox əminliklə danışdı. Səncə bu doğrudan da yaxşı ideyadır, hə? Ver, biraz da ver. Yaxşıdır, saxla. Mən filmi baxmışam, ona görə belə könül rahatlığı ilə danışıram. Bəzən mən güldüyüm şeyə insanlar gülmür, bəzən insanlar güldüyü şeyə mən gülmürəm. Bu bir problemdir, bunu öz aramızda həll eləməyə çalışırıq. Amma məni boş ver, hamı güləcək. Xatırladaq ki, filmin layihə rəhbəri aparıcı Cavid Gül, rejissoru isə Rafael Bağrovdur.